Ölkəmizin dinamik iqtisadi inkişafında sahibkarlığın rolu ilbəil artır. Qeyri-neft məhsullarının xarici bazarlara çıxarılması üçün kənd təsərrüfatının inkişafı, xüsusilə bu sahəyə aid olan yeni emal müəssisələrinin yaradılması ən ümdə məsələlərdəndir. 2017-ci ilin 6 ay ərzində İmişli rayonunun sosial-iqtisadi inkişafında da yaxşı nəticələr əldə olunub. Rayon iqtisadiyyatında əsas yeri sənaye və kənd təsərrüfatı məhsullarının istehsalı tutur. Bu günləri İmişli rayonu aqrar rayon olaraq respublika üzrə çox mühüm yerlərdən birini tutur. Ki belə ki biz pambıqçılıqda keçən illəri çox gözəl uğurlar əldə elədik. Bu illəri cənab prezidentin göstərişi ilə İmişli rayonu 18250 hektar pambıq əkmişdir. Və məhsullarımız bu günlə göstərir ki, gözəl məhsulumuz var və bu məhsulların da yığıb dövlətə təhvil verib yenə də öz qələbəmizi qeyd eləyəcəyik. Təsərrüfatı çox sahəli qurmaq xeyir verirmi? Bilirsiniz, bu keçən uzun illər ərzində həqiqətən də ilk fermerlər olmaq şərti ilə və bizim arxamızda gələn fermerlər çox böyük uğurlar əldə eləyiblər. Necə ki, biz əvvəllər texnika, məsələn, texnika ümumi qalxoza aid olurdu, ya bir gün sənin ehtiyacın olanda xarab olurdu, tapa bilmirdin. Artıq fermerlərin elə bir imkanları yaranıbdır ki, bütün texnikaları özü xüsusi, şəxsi malı olaraq əldə eləyiblər. O, haçan lazım oldu, hansı dəqiqə lazım oldu, öz texnikasından istifadə eləyir və bu texnikanın istifadəsi də bizim məhsulun artmağına və öz, hər bir şeyin yaxşılaşmağına gətirib çıxardır. İmişli rayonunda iqtisadiyyatın əsas sahələri üzrə 267 milyon 649 min 500 manatlıq məhsul istehsal edilib və xidmətlər göstərilib. Bu da ötən ilin müvafiq dövrü ilə müqayisədə 10% çoxdur. Məhsul istehsalının 139 milyon 519 min 500 manatı və ya 52,2% sənaye, 57 milyon 211 min manatı və ya 21,4% kənd təsərrüfatı, 29 milyon 566 min 900 manatı və ya 11% tikinti, 36 milyon 531 min manatı və ya 13,6% ticarət və iaşə, 4 milyon 559 min manatı və ya 1,7% nəqliyyat, 262 min 100 manatı və ya 0,1% rabitə müəssisələrinin payına düşür. Keçmişdə bilirdiniz ki, hər bir kənd təsərrüfat işçisinin o hünər və bacarığını çox tez-tez işıqlandırırdılar. Artıq bu da bizim respublikada da geniş ənənə şəklini almışdı ki, həqiqətən də sizin ictimai televiziyada, region xəbərlər proqramlarında da artıq kənd təsərrüfatına xüsusi yerlər verilirdi. Bu da çox gözəl bir şeydir. Hər şey təbliğatdan asılıdır. Bəli, biz fermer təsərrüfatı kimi bu günləri çox geniş uğurlar əldə eləmişik. Belə ki, biz çox şaxəli inkişaf eləyirik. Təkcə biz əkinçiliklə məşğul olmuruq. Eyni zamanda da biz heyvandarlıqla, ondan sonra buğda, taxıl bitkilərini əkməklə və başqa-başqa bütün növ aqrar məsələlərlə məşğul oluruq. Əkinçiliyin bütün növündən istifadə edirik. Bu da ona gətirib çıxardı ki, bu illəri pambıq əkdiyin sahədə, gələn illəri artıq ola bilər ki, pambıq əkməzsən, orada olan bəzi ziyanvericilər, bəzi xəstəliklər buna imkan verməz. Və bu da onu göstərir ki, bəli, həmin yerə ya arpa, ya başqa bir bitki əkməklə o yeri həm xəstəlikdən müalicə eləmək olur, həm də orada geniş gələn il, obisi ilisi geniş məhsul, pambıq məhsulu və qeyri məhsulların çox yüksək sentinerini əldə eləmək olur. Regional inkişaf proqramında nəzərdə tutulan məsələlər İmişli rayonunda da öz həllini tapmaqdadır. İmişli rayonunun iqtisadiyyatında kənd təsərrüfatı məhsullarının istehsalı xüsusi yer tutur. Ölkədə aparılan aqrar islahatların uğurla həyata keçirilməsi nəticəsində rayonda bu sahədə yaxşı nəticələr əldə olunub. Son illərdə olduğu kimi pambıq, taxıl, çuğundur əsas bitkiçilik sahəsi kimi qalmaqdadır. Bu il İmişli rayonunda 18250 hektar torpaq sahəsində pambıq əkilib. Cənab prezidentimizin bu cəmaata göstərdiyi qayğı diqqətə görə cəmaat özündə bir məsuliyyət hiss eləyib. Bir sakinlər çox razılıq eləyir. Bu mənada ki, burada qaz xətləri çəkilib, su xətləri çəkilib. Artıq yol yenidən təmir olunub. Normal standartlara uyğun yol çəkilişi vardır. Və bunu görən cəmaat öz işlərində, yəni bunun məsuliyyətini dərk edərək, yəni kənd təsərrüfatında yaxşı çalışırlar. Artıq bizim pambıq əkinlərimiz yaxşıdır, normaldır. Planlar tapşırığa öhdəsindən gələcəyik.
və barama istehsalında da biz fəal iştirak eləmişik. O planı da yerinə yetirmişik. Müəyyən işlər var ki, məsələn, əhalinin sosial rifahlarını müəyyən işlər görmüşük. Yəni biz bu işlərimizi daha da artıracağıq. Bizə yəni göstərilən diqqətə görə biz öz yəni layiqincə öz biz üstümüzə düşən tapşırıqları layiqincə yerinə yetirəcəyik. Son 10 ildə rayonun ümumtəhsil məktəblərinin maddi-texniki bazası yüksək səviyyədə yaxşılaşıb. Məktəblərin kompüterləşdirilməsi, gənclərin virtual dünyaya çıxışının təmini və informasiya texnologiyaları ilə işləmək vərdişlərinə yiyələnmələri üçün atılan məqsəd yönlü addımlar da məhz şagirdlərin daha mükəmməl təhsil almalarına xidmət edir. Tam məktəb hazır vəziyyətdədir. Bütün otaqlar, sinif otaqları, məktəb həyatı, idman zalı, kompüter zalı, laboratoriya zalı hamısı şagirdlərin 15 sentyabr şagirdlərin açılış gününü gözləyir. 15 bütün kitablar şagirdlərə payın alınıb. Tam demək olar ki, tam açılış günü bizim şagirdlərimiz yaxşı oxumaq üçün bütün şərait yaradılıb məktəbdə. Onların yaxşı oxuması da gələcək nəsillərimizin vətənpərvər böyüməsinə gətirib çıxardır. Hal-hazırda kənd yollarının çəkilişi gedib, bu da şagirdlərimizin yol boyu ayaqlarının torpaq asfalt yolundan gəlib məktəbdə təhsil almalarına keyfiyyətini yüksəldəcək. Gələcəkdə də uğurlarımız böyükdür. Məktəb 9-cu sinif şagirdləri imtahan nəticələri, buraxılış imtahanları nəticələri 78%. 11-ci sinif şagirdlərimizin 11 nəfər orta məktəb bitirib, onlardan 2 nəfər ali məktəbə girib, 2 nəfər orta ixtisas təhsilində girib. Tam pedaqoji kollektivdə tam hazırdır ki, bugünkü günü bütün şagirdləri davamlı şəkildə tədrisi ilə məşğul olsunlar. 40-a yaxın məktəbin binası yenidən inşa edilib, yaxud əsaslı təmir olunub. Rayon üzrə 57 tam orta, 3 ümumi orta, 2 ibtidai, 1 peşə təhsil müəssisəsi, 4 məktəbdən kənar 15 dövlət və 1 özəl olmaqla 16 məktəbə qədər təhsil müəssisəsi fəaliyyət göstərir. Məktəbimizdə də hər cür şərait var. 2 dənə bu illəri təzə təyinat alıb, cavan kadro gəlib. Fizika müəllimi fəaliyyət göstərir məktəbimizə. Ədəbiyyat müəllimi gəlib fəaliyyət göstərir. Riyaziyyat müəllimi gəlib, yeri hazırdır, vakant vermişik, gəlib hamısı öz yerini təmin ediblər. Məktəbimizdə gördünüz, kompüter otağından tutmuş, kimya laboratoriyasından tutmuş, kimya kabinəsindən tutmuş, biologiya kabinəsindən tutmuş. Hər cür şəraitimiz məktəbdə var. İsti suyumuz, idman zalımız, uşaqların istirahət üçün otaqlarımız, gözəl bufetimiz. Bu işlərin hamısının təşkilatçısı, ölkəmizin başçısı, cənab İlham Əliyevə görə minnətdarıq. Çünki bu şəraiti bizə yaradan ölkə başçısı cənab İlham Əliyevdir. Səhiyyənin inkişafında son illər əldə edilən dinamik inkişaf tendensiyası səhiyyə göstəricilərinin yaxşılaşması üçün zəmin yaradır. 2017-ci ilin 6 ay ərzində əhaliyə göstərilən tibbi xidmətin keyfiyyətinin yaxşılaşdırılması və səhiyyə obyektlərinin maddi-texniki bazasının gücləndirilməsi istiqamətində rayonda müəyyən işlər görülüb. Regional sosial-iqtisadi inkişafına dair dövlət proqramının proqramına uyğun olaraq Müştü Mərkəz Rayon Xəstəxanası əsaslı təmirdən sonra istifadəyə verilmişdir. Və hal-hazırda Müştü Mərkəz Rayon Xəstəxanasında şöbələrimiz tam qüvvəsi ilə fəaliyyət göstərir. Müştü Mərkəz Rayon Xəstəxanasında dializ şöbəsi fəaliyyət göstərir ki, bu dializ şöbəsində yalnız Müştü rayon sakinləri deyil, həmçinin qonşu rayonlardan, yəni Saatlı, Cəbrayı, Beləqan rayonu sakinlərindən dializə ehtiyacı olan xəstələr Səhiyyə Nazirliyinin müvafiq təqvim planına uyğun olaraq bizim Mərkəz Rayon Xəstəxanasına dializ alırlar. Kənd təsərrüfatla məşğul olan zəhmət keçilərimiz həddindən artıqdır. Bunu nəzərə alaraq Müştü Mərkəz Rayon Xəstəxanasında xüsusi təcili yardım briqadaları ayrılmış yerində vaxtı-vaxtında həmin təsərrüfat işlərinə tibbi yardım göstərilə bilsin. Hal-hazırda ayrılmış təcili yardım briqadaları imşanın demək olar ki, bütünlüklə əhatə eləyir və istənilən vaxtı həmin zəhmətkeşlərə lazımi tibbi yardım göstərə bilərik. 2017-ci
2017-ci ilin 6 ayında iqtisadiyyatın əsas sahələrinin inkişafına 32 milyon 969 800 manat investisiya qoyulub. Bunun 10 milyon 766 700 manatı sənaye sahəsinə, 11 milyon 360 900 manatı kənd təsərrüfatının inkişafına, 10 milyon 279 400 manatı enerji və su təchizatının yaxşılaşdırılmasına, 3 milyon 275 min manatı ticarət və xidmətə, 3 milyon 101 100 manatı yaşayış evlərinin tikintisinə, qalan vəsaitlər isə ticarət, nəqliyyat, rabitə, tikinti və digər sahələrə sərf edilib. Hesabat dövrünə qədər olan müddətdə İnişli rayonunda 24.710 yeni iş yeri yaradılıb. 2017-ci ilin 6 ayında 1482 yeni iş yeri açılıb. Bunun 896-sı daimidir. Artıq getdikcə güzaran yaxşılaşır. Nəyə görə ki, keçmişdə götürürdün bu pambıq məsələsi hələ köhnədə qaldığına görə götürürdük biz, əkirdik bostan. Bostanın net dəfələrlə olubdu ki, mən bostanı əkmişəm və sahədə də buraxıb çıxmışam. Bazarı yox idi. Keçən dəfə də demişəm bunu, ancaq bu dəfə də təkrar eləyirəm ki, o şeyin bazarı dövlət tərəfindən tənzimlənirsə, dövlət alırsa o şey, biz o şeylərə çox güclü təkan verməliyik, o təsərrüfatla məşğul olmalıyıq. Pambıqdır, buğdadır, baramadır və qeyri başqa təsərrüfatlar ki, hansı ki dövlət tərəfindən tədarük olunur. Bax, bu insanlarda çox yaxşı bir əhval-ruhiyyə yaradır. Ona görə ki, istehsal elədiyi məhsul bunun əlində qalmır. 2017-ci ilin 6 ay ərzində sosial-iqtisadi inkişafın yekunlarının təhlili göstərir ki, rayonda iqtisadiyyatın bir çox sahələrinin inkişafı təmin edilib. İmişli şəhərində abadlıq quruculuq işləri həyata keçirilib, qarşıya qoyulan vəzifələrin icrası istiqamətində yaxşı nəticələr əldə olunub. Ağdaş Suvarma Sistemləri İdarəsi 61 yaşayış məntəqəsini və onların suvarılan əkin sahələrini suvarma suyu ilə təmin edir. Cari ildə 1082 hektar pambıq, 8810 hektar sahədə taxıl, 7763 hektar sahədə yem bitkiləri, 384 hektar bostan tərəvəz, 210 hektar biyan bitkisi suvarma suyu ilə təmin olunub. Daşqın və selə qarşı mübarizə tədbirləri çərçivəsində çay məcrasının təmizlənməsi işi də həyata keçirilib. Prezidentin məlum sərəncamına əsasən kənd təsərrüfatının inkişafını əlaqədar olaraq Ağdaş rayonunda pambıq sahələri əkinci böyük vüsət almışdır. Bu Ağdaş rayonunda son zamanlar xüsusən çəltik əkini böyük vüsət almışdır. Bildiyimiz kimi çəltik əkimi Ağdaş rayonunda 2400 hektardan artıqdır və bu bitki suya digər bitkilərə nisbətən suya tələbatı həddindən artıqdır. Hal-hazırda pambıq sahəsinin üçüncü suyunu başa çatdırmış, dördüncü su qutarmaq üzrədir və beşinci sudan bizim dildə desək gəzdirmə üsulu ilə beşinci suvarmanda aparılır. Bizim Ağdaşlarının ərazisində əhatə etdiyimiz 1100 hektar əkin, pambıq əkin sahəsində suvarmasında heç bir çətinlik olmamışdır. Hal-hazırda da gözəl gələcəkdə məhsul gözlənir. Fermerlərlə qarşılıqlı işləməmizə baxmayaraq heç bir çətinliyimiz olmamışdır. Biz digər dənli bitkiləri, xüsusən də taxıl, arpa əkinlərində 3-4 dəfə sulamışıq, gözəl məhsul da alınıbdır Ağdaş rayonunda. Yem bitkiləri hal-hazırda suvarılır və suvarması davam edir. Xüsusən də yonca bitkilərində suvarması davam edir. Bu il ilk dəfə olaraq Ağdaş rayonunda çovdar əkini əkilmişdir və o ipəkçiliyi inkişaf etməsinə əlaqədar Ağdaş rayonunda tut tinkləri əkilmişdir və onun da 500 hektara yaxın sahəndə tut tinklərini suvarmışıq. Hal-hazırda suvarma davam edir. Pirəzə Mexaniki Suvarma İdarəsinin rəisi İlham müəllim bildirdi ki, 9650 hektar əkin sahəsində 32 nasos stansiyası vasitəsilə suvarma işləri aparılır. Əsas suvarma mənbəyi isə Kür çayıdır. Suvarılan torpaqlarda torpaq qatının nəmliyi təkcə suvarma ilə deyil, eyni zamanda aparılan kompleks aqrotexniki tədbirlərin köməyi ilə də nizamlanır. Ağdaş Suvarma Sistemlər İdarəsinin balansında 1500 kilometrdən artıq suvarma kanalları vardır. Bu kanallar Turyan çayından qidalandığı üçün bildiyimiz kimi yaz yaylarında Turyan çayının suları lilli olur və çöküntülər
əlaqədar kanalları tez-tez təmizləmək. Hal-hazırda 2 günə qədər biz 600 kilometrdən artıq suvarma kanallarını lildən təmizləmişik və bunun nəticəsidir ki, biz verdiyimiz kənd təsərrüfatından verdiyimiz sularda heç bir çətinlik yoxdur kanalların təmizlənməsi və 180 dənə hidrotexnik qurğu cari və əsaslı təmin eləmişik. Suvarma Sistemləri İdarəsinin rəisi Rəsul Zamanov suvarmanın köməyi ilə torpaq qatının nəmliyinin bütün vegetasiya dövrü ərzində maksimum və minimum hədləri arasında saxlanılmasının vacib olduğunu qeyd etdi. Ölkə rəhbərinin dəstəyi ilə yenidən pambıqçılığın inkişafına diqqətin ayrılması qısa vaxt ərzində aqrar sahədə yenidən bir canlanma yaradıb. Nəticədə pambıqçılıqda əldə olunan uğur iqtisadiyyatda hər tərəfli formada çox böyük təkan olacaq. Azərbaycanda pambıq istehsalında yaxşı təcrübə əldə edən Azərpambıq Məhdud Məsuliyyətli Cəmiyyəti böyük uğurlara imza atmaqdadır. Cəmiyyət bu il 2520 fermer ilə bağlanan müqavilə əsasında 28557 hektar sahədə pambıq əkib. Bu əkin sahəsi 4512 hektarı Sabirabad rayonuna aiddir. Azərpambıq Sabirabad pambıq istehsalı və tədarükü məntəqəsi 2017-ci təsərrüfat ilində 527 fermerlə pambıq istehsalına dair müqavilə bağlamışdır. Demək, aqrar kredit səhmdar cəmiyyəti maliyyə dəstəyi ilə Azərpambıq MMC-nin texniki dəstəyi ilə fermerlərə 1 hektara 530 manat olmaqla kredit verilmişdir. Tək bunun demək 400 min manatdan xarici pambığın becərilməsində işləyən fermerlərə verilmişdir. Cənab prezidentin dəfələrlə səhvləndirdiyi kimi bu aqrar sahənin inkişafında pambıqçılığın inkişafı tək pambıqçılığın inkişafı ilə əlaqədar sosial yönümlüdür. Hər kənddə yüzlərlə insan pambığın becərilməsində çalışır. Demək, bugünkü günə həmin sahələrdə bol məhsul yetişdirilib, pambıq yığımına başlanmışdır. Pambıq yığımında demək, lazım olan texnikalar təmir olunmuş. Hal-hazırda 7 ədəd Amerika istehsalının John Deere kombaynı alınmışdır. 2000 hektardan yuxarı sahə kombaynla yığılması, qalan sahələr isə əl ilə yığılması nəzərdə tutulmuşdur. Demək, pambığın daşınmasında lazımınca texnikinə təmin olunmuşuq. Məntəqəmizin texniki bazası genişləndirilib, 35 ədəd yeni texnika, yəni traktor mexanizmləri, sonra kultivatorlar, becərilərsiz texnikalar ümumiyyətlə il bə il yenilənir. Bu ildə belə 35 ədəddə yeni lafet almış. Keçən illəri Aqrokredit təşkilatı ilə, yəni səhmdar cəmiyyəti ilə bizim müqaviləmiz 15 hektar müqavilə bağlamışdıq. Yəni, deyiləm, rəqəmlər vaxtı-vaxtında ödənildi, 300 sentini əldə elədik. Bu illərdə onunla istifadə olundu, biraz da hektarımızı artırmışıq. Yəni, 20 hektar müqavilə bağlamışıq. 20 hektar müqavilənin, müqavilədə olan şərtlərin ödənilməsində həm Aqrokredit təşkilatı səhmdar cəmiyyətinin maliyyə məsələlərinin çox böyük köməkliyi olunub, onlar tərəfindən bütün maliyyə məsələlər həll olunub və bizim Nizamikənd məntəqəsində yerləşən Azərpambıq MMC-nin Nizamikənd məntəqəsindəki xidmət təşkilatı olaraq tədarükə olan bütün məsələlər və onların becərilməsi, bütün məsələlər, yeni xidmət məsələlər hamısı yüksək səviyyədə həll olunmuşdur. Yəni, pambığın əkilməsi, becərilməsi, kultivasiya məsələləri, dərmanlanması, kimyəvi preparatlardan istifadə məsələləri və bütün məsələlər demək olar ki, fermerlər tərəfindən gözəl qəbul olunmuşdur. Bu günlər artıq pambığımız bugünkü gündə artıq açılı səviyyəsindədir. Yəni mənim gətirdiyim bugünkü pambıq, mənim ilk bugün gətirdiyim pambıq çox gözəl açılış vardı pambığımızda. Yəni həm suvarma məsələləri vaxtında həll olunmuşdur. Azərpambıq Məhdud Məsuliyyətli Cəmiyyəti ilə bağlanan müqaviləyə əsasən, pambıqçılıqla məşğul olan torpaq mülkiyyətçilərini toxum, gübrə, dərman və texnika ilə təmin edilirlər. Suvarma, gübrələmə, kultivasiya, zərərverici və xəstəliklərə qarşı mübarizə və digər aqrotexniki tədbirlərin vaxtında həyata keçirilməsi nəticəsində tarlalarda bol məhsul yetişib. Saqif Atakişiyev Saatlı rayonunun Əli Sultanlı kəndində 217 hektar sahədə pambıq əkib. Artıq məntəqəyə 60 tondan çox məhsul təhvil verib. Keçən illəri xeyli az əkmişdi pambığı. Bu illəri möhtərəm prezidentin kənd təsərrüfatına göstərdiyi qayğıdan ruhlanaraq
200, şəxsən mən 217 hektar sahədə pambıq əkmişəm. Gördüyünüz kimi də bol məhsul əldə etmişik. Bəzi çətinliklərə baxmayaraq, məhsulumuz boldu. Özümüz də işçi qüvvəsi cəlb eləmişik. Hələlik əl yığımına başlamışıq. 10 gündən sonra bəzi sahələr ayırmış ki, 50-60% sahələr ayırmış ki, onu da maşınla, dərmanların maşınına yığılacaqdır. Amma əsas bu il qüvvəni əl yığımına verəcək ki, tezliklə pambığı yığaq, keyfiyyətli şəkildə qəbul məntəqələrinə təhvil verək. Becərmə zamanı hansı köməklik? Becərmə zamanı, demək, zavod olaraq, saatlı zavodu bizim şumumuza, əkinə keyfiyyətli toxumla təmin etmişdir. Qaldı maliyyə vasitələrini isə Aqrobank vaxtlı-vaxtında təmin etmişdir. Hal-hazırda mənim hesabımda hələ artıq olaraq 2000-ə qədər pul var ki, onu da inşallah bu dərin puluna sərf edib pambığı vaxtında yığdıracağım. Nə qədər adam indi pambıq yığımına cəlb etmişsiniz? İndi bu dəqiqə 30 nəfər şəxsən bu sahədə pambıq yığır, əl yığımı gedir. Başqa əkin sahənizdə var. Bəli, başqa sahələrdə də ailəvi şəkildə yığan var. Kömək şəklində yığışıb hər öz sahəsini dərən adamlar var sahələrdə. Belə çıxır ki, təksə demək indi sizin təsərrüfatdan tək elə bilən bizim sahədə bir 60 nəfər şəxsən müəyyən fermer təsərrüfatında adamlar işləyir bu gün. Gündəlik də indi hələ təzə çıxılıb gündəlik də 3-4 ton pambıq təhvil veririk. Təmiz şəkildə zavoda təhvil veririk. Pambığımızın yığımına təzə başlamışıq. Standartlara uyğun pambıq gəlir. Pambığımız ağ olanda mahlıcımız da yaxşı çıxır, birin-biri məhsulumuz olur. Hamısı analiz şəraitində götürülür, nəmliyi, zibilliyi. Çox gözəl pambığımız gəlir. Sahələrdəki nümayəndələrimiz də razıdır pambığımızın açmağından, gətirilməyindən. Bugün dünyanın ən inkişaf edən, eləcə də inkişaf etməkdə olan ölkələri pambıq istehsalına xüsusi diqqət ayırır. Azərpambıq Məhdud Məsuliyyətli Cəmiyyəti Respublikamızda pambıqçılığın inkişafı istiqamətində önəmli işlər görməkdədir. Keçən 40 hektar sahədə əkin apardığım vaxtda sərfəli olduğum, bütün əkinlərə nisbətən sərfəli olduğum görüb, bu illərə hal-hazırda 70 hektar sahədə əkin aparmışam. Həmən sahədən də 30-35 sindir məhsul götürməyimə tam əminəm ki, yəni ki, o məhsul məndə var. Eyni zamanda da təmiz halda yığılıb gətirib zavoda təhvil verəcəm. Pambıq yüksək gəlir gətirən məhsullar sırasına daxildir. Bu sahənin inkişafına nail olmaq üçün qarşıda duran başlıca məsələlərdən biri əkin sahələrinin genişləndirilməsi, eləcə də fermerlərin yetişdirdiyi məhsulun alınacağına dair zəmanətin verilməsidir. Azərpambıq Məhdud Məsuliyyətli Cəmiyyəti məhsulun əkini və becərilməsi üçün fermerlərə hər cür köməklik göstərib. İllər ölkədə aparılan uğurlu islahatlar iqtisadiyyatda əsaslı keyfiyyət dəyişikliklərinə səbəb olub. Dinamik iqtisadi inkişaf təmin edilib. İqtisadi durumun yaxşılaşdırılması, imkanlardan istifadə etməklə sağlam biznes mühitinin formalaşdırılması, kənd təsərrüfatında islahatların genişləndirilməsi, yeni istehsal və emal məsələlərinin açılması, məşğulluq səviyyəsinin artırılması və əhalinin maddi rifahının yüksəldilməsi Şirvan şəhər icra hakimiyyətinin diqqət mərkəzindədir. İqtisadiyyatın davamlı inkişafı Şirvan şəhəri və sosial-iqtisadi inkişafına müsbət təsir göstərmiş və bu sahədə mühüm nəticələr əldə edilmişdir. Belə ki, 2017-ci ilin yarım ili ərzində ümumi məhsul buraxılışı 238 milyon 859 min manat olmuşdur ki, bu da keçən ilin müvafiq dövrü ilə müqayisədə 10.3% artım deməkdir. Şirvan şəhəri məşğulluq mərkəzi işsiz və iş axtaran vətəndaşların münasib iş yerlərlə təmin etmək məqsədilə 2017-ci ilin birinci yarım ilində ərzində 826 nəfər iş axtaran kimi müraciət etmiş, vətəndaşların 676 nəfəri daimi işlə təmin olunmuşdur. 2017-ci il ərzində şəhər ərazisində aballıq quruculuq işləri davam etdirilmiş, vətəndaşlar tərəfindən istixanaların tikilməsi üçün xeyli vəsait investisiya cəlb olunmuşdur. 2017-ci
2017-ci ilin birinci yarım ili ərzində ümumi məhsul buraxılışı 238 milyon 859 tam 10.2 min manat olub. Bu da keçən ilin müvafiq dövrü ilə müqayisədə 10 tam 10.3% çoxdur. İstehsal sahələrində məhsul və xidmətlərin həcminin əsas hissəsi, yəni 161 milyon 243 tam 10.8 min manatı və ya 67 tam 10.5%-i sənaye müəssisələrinin payına düşüb. Digər sahələrin ümumi məhsulda payı 32 tam 10.5% təşkil edib. İstehsal olunan məhsulun 43 tam 10.4%-i mədən çıxarma sənayesinə, 18%-i emal sahəsinə, 37 tam 10.8%-i elektrik enerjisi, qaz və buxar istehsalı sahəsində, 0 tam 10.8%-i isə su təchizatı sahəsinə aiddir. Qəsəbə sakinləri öz şəxsi təsərrüfatlarında istirixanalar yaratmaqla öz məşğulluqlarını təmin etmişdilər. Qəsəbə ərazisində 534 təsərrüfat vardır ki, bundan da 146 təsərrüfatda ümumilikdə ərazisi 75 hektar olmaqla istirixanalar yaradılmışdır. Bu istirixanalarda mövsümü və daimi olaraq 300 nəfər qəsəbə sakini işlə təmin olunmuşdur. Bu dövr ərzində Hacı Qəhrəmanlı qəsəbə ərazisindən 75 hektar ərazidən 578 ton məhsulları əldə edilmişdir. Şəhərdə dövlət gənclər siyasətini uğurla həyata keçirmək məqsədi ilə bu sahəyə diqqət artırılıb. Dövlət proqramına uyğun olaraq Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinin sifarişi ilə inşa edilən gənclər evinin tikintisi başa çatdırılaraq gənclərin istifadəsinə verilib. 2017-ci ilin birinci yarım ili Şirvan şəhərinin gənclər və idman ictimaiyyəti üçün uğurlu hesab etmək olar, işimiz qənaətbəxş hesab etmək olar. Bizim üçün ən uğurlu yadda qalan gün məhz şəhərimizdə inşa olunan gənclər evinin təntənəli açılış mərasimi keçirilməsi oldu ki, bu da bizim gənclərimizin yaddaşında gözəl bir gün kimi qalacaq. Çünki gənclər evinin açılması, bu sosial xidmət müəssisəsinin biz gənclərin, bizim Şirvan gənclərin istifadəyə verilməsi əlbəttə ki, mühüm bir tarixi hadisə idi. Çünki bizim şəhərimizdə Olimpiya idman kompleksi açılmışdı və gənclər mərkəzinin də evlərinə də ehtiyacımız vardı. Məhz bunun da açılması bizim gənclərimiz üçün mühüm bir hadisə idi. Gənclər evinin xidmətində gənclərimiz asılı vaxtdan səmərə təşkil olunması, yaradıcı gənclərin potensialının daha da inkişaf etdirilməsi istiqamətində şərait yaradılacaq və ümid edirik ki, bizim gənclərimiz buradan istifadə etməklə, bu gənclər evinin fəaliyyətindən istifadə etməklə daha da öz yaradıcı qabiliyyətlərini inkişaf etdirəcəklər, asılı vaxtdan səmərə inkişaf etdirərək vətənpərvər gənc kimi ölkəmizin siyasətinə, gənclər siyasətinə uğurla öz tövbələrini verəcəklər. Dövlətimiz idmanın inkişafına xüsusi önəm verir. Bütün bunlar isə olimpiada və beynəlxalq yarışlarda qazanılan uğurlarda özünü göstərir. Bu məqsədlə ölkəmizin bütün bölgələrində müasir tələblərə cavab verən olimpiya mərkəzləri və idman zalları tikilir. Şirvan Olimpiya İdman Kompleksində idmanın bir çox növləri ilə məşğul olmaq üçün hər tərəfli şərait yaradılıb. Şirvan Olimpiya İdman Kompleksi idmançıları yüksək səviyyədə nəticələr vermişdir. Deməli, bütün idman növləri üzrə məşqlər keçirilir. Əsasən sərbəst güləş, Yunan-Roma güləşi, boks, futbol, judo, olimpiya idman növləri, ondan başqa deməli, kickboxing, əlbəyaxa döyüş idman növləri də fəaliyyət göstərir. Bu illər ərzində bizim idmançılar yüksək nəticələr, respublika səviyyəli, beynəlxalq yarışlarda nəticələr göstərmişdir. Bir boksçumuz Məlikov Şaiq Avropa birinciliyinin mükafatçısı olmuşdur və dünya birinciliyində iştirak etmişdir. Deməli 2016-cı ildən yeni idman növləri fəaliyyət göstərir. Bədii gimnastika izdə. Deməli idmançılar məşğul olur. Üzgüçülük üzrə iki qrup, qızlardan və oğlanlardan ibarət qrup yaradılmışdır. Biz çalışırıq ki, növbəti illərdə bu nəticələr daha da yüksək olsun və Şirvan Olimpiya İdman Kompleksində idmançılar üçün bütün şərait yaradılmışdır. 2017-ci ilin birinci yarım ilində dövlət büdcəsinin Şirvan şəhəri üzrə yerli gəlirlərinin proqnozu 3243 tam 10.2 min manata qarşı 3689 tam 10.4 min manat və ya 113 tam 10.8% yerinə yetirilərək büdcəyə proqnozda nəzərdə tutulduğundan 446 tam 10.2 min manat çox vəsait daxil olub. 2017-ci ilin birinci yarım ilində yerli xərclər 3082 tam 10.4 min manat icra edilib. O cümlədən dövlət idarəetmə aparatının saxlanılması xərcləri
310,3 min manat, təhsil tədbirləri 244,7 min manat, səhiyyə tədbirləri 1699,4 min manat, bədən tərbiyəsi və idman tədbirləri 76,6 min manat, mənzil və kommunal təsərrüfat tədbirləri 680,2 min manat yönəldilib. 2017-ci ilin birinci yarım ili ərzində 826 nəfər iş axtaran kimi müraciət edən vətəndaşlardan 676 nəfəri işlə təmin olunub. Leytilat İbrahimov 30 sal İctimai Yaşayış Binası qarşısında sakinlərin istirahəti üçün nümunəvi məhəllə salınmış və şəhərdə xeyli miqdarda asfaltlanma işləri görülmüşdür. Heydər Əliyev prospektində Naxçıvan, Xəqani, Gülbalaoğlu küçəsində abadlıq işləri aparılmış. Ümumilikdə 5730 kvadrat metr asfalt beton örtüyü vurulmuşdur. Şəhər səhiyyə müəssisələrində əhaliyə tibbi xidmətin səviyyəsinin yaxşılaşdırılması sahəsində bir sıra işlər görülüb. Yaxşı ixtisaslı kadrlarımız var, müasir aparatı ilə təmin olunub. Reanimasiya şöbəsi insanların boyunları köməyinə çatan bir şöbədir. Cərrahiyyə şöbəmiz, doğum evimiz, yəni başqa kardiologiya şöbəmiz, onkoloji xəstəxana, yəni bu günləri bunlar müasir standartlara, tələblərə uyğun gələn bir şöbələrdir. Bundan əlavə bizim şəhərdə deməli şəkərli diabet xəstələri, 3000-ə yaxın şəkərli diabet xəstələrimiz var. Bunların dərman müalicəsi, onların deməli qlikometrlərlə təmini, yəni onların demək olar ki, bütün müalicələri nəzarət altındadır. Həkimlərin nəzarət altındadır. Təhsilin forma və məzmunca təkmilləşdirilməsi qarşıya qoyulan əsas məsələlərdəndir. Azərbaycan Respublikası regionlarının sosial-iqtisadi inkişafı dövlət proqramında əksini tapan məsələlərə diqqətlə yanaşılması öz müsbət nəticəsini verməkdədir. Əsası ümumili lider tərəfindən qoyulan demək, təhsil siyasəti bu gün ölkə başçısı İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Məktəblərə göstərilən diqqət və qayğı, onların maddi-texniki bazasını möhkəmləndirməsi, xüsusilə də hərbi vətənpərvərlik tərbiyəsinin önəmin irəli çəkilməsi biz təhsil işçilərini bu sahədə əhəmiyyətli addımların atmasına sövq etmişdir. Belə ki, demək, bu tədris ilində şəhər ümumi təhsil məktəblərinə Azərbaycan ordusunun rəşadətini özündə əks etdirən aprel döyüşlərinin özündə əks etdirilən yeni demək plakatlar alınaraq verilmişdir. Digər hərbi kabinetlərin maddi-texniki bazası möhkəmləndirməsi istiqamətində əməli iş görülüb və bu istiqamətdə işlərimiz davam etdirilir. Hərbi vətənpərvərlik tərbiyəsini gücləndirmək, yetişməkdə olan gənc nəslinə vətənə məhəbbət, dövlətə sədaqət ruhunda tərbiyə etmək istiqamətində əməli tədbirlər keçirilmiş. Belə ki, tədrisinin əvvəlindən bugünkü günə qədər davam edən tədbirlərimizdə demək kütləvi tədbirlər, xüsusilə də idman yarışları, demək vətənimizin tarixini və coğrafiyasını özündə əks etdirən bilik yarışmaları, sonra demək qonşu rayonlarda yerləşən hərbi hissələrə şagirdlərin ekskursiyasının təşkil edilməsi, Dövlət Bayraq Muzeyinə, demək Bayraq Meydanına və orada fəaliyyət göstərən muzeyə şagirdlərin demək ekskursiyası təşkil edilmişdir ki, bu da yetişməkdə olan gənc nəslini vətənə məhəbbət, dövlətə sədaqət, xalqa, millətə demək qulluq etmək ruhunu tərbiyə etmişdir. Əvvəlki illərdə olduğu kimi 2017-ci ilin 6 ayında da şəhər ərazisində tikinti quraşdırma və abadlıq işləri davam etdirilib. Şirvan şəhərində qarşıya qoyulan məsələlərin həlli istiqamətində uğurlu addımlar atılıb. Abadlıq və yenidən qurma işlərinin həcmi genişləndirilib. 400-dən çox iş yeri yaradılmışdır. Bunlar hamısı əhalinin qeyri-məşğul hissəsinin məşğulluğa cəlb olunması istiqamətində atılan mühüm addımlardır. Şəhər ərazisində yerləşən mərkəzi xəstəxana, ona diaqnostik mərkəz, əhalinin istifadəsinə verilmiş. Buradakı vətəndaşlar hal-hazırda müalicə və müayinədən keçirilirlər. Şirvan şəhərinin sosial-iqtisadi inkişafında əldə olunan nailiyyətlərin davam etdirilməsi daim diqqət mərkəzində saxlanılır. Qarşıya qoyulan bütün məsələlərin icrası şəhər əhalisinin firavan və rahat yaşamasına, sosial vəziyyətinin daha da yaxşılaşmasına xidmət edir.